Naftalanda milli mətbuatın yaranmasının 149 illiyi münasibətilə bir qrup media nümayəndələri ilə görüş keçirdim. İcra başçısı Vüqar Novruzov Azərbaycan milli mətbuatının zəngin və mənalı inkişaf yoluna nəzər salıb. Şəhər icra hakimiyyəti tərəfindən kütləvi informasiya vasitələri ilə sıx və məhsuldar əlaqələrə hər zaman mühüm əhəmiyyət verildiyi vurğulanıb. Mətbuatın inkişaf etdirilməsinin daim dövlətin diqqət mərkəzində olduğu önə çəkilib. Mətbuat nümayəndələri peşə bayramları münasibətilə təbrik edilib, gələcək fəaliyyətlərində onlara uğurlar arzulanıb. Mətbuat nümayəndələri ölkəmizdə kütləvi informasiya vasitələrinin sərbəst fəaliyyət göstərməsi üçün bütün zəruri imkanların yaradılmasından söz açıblar. Azərbaycan mətbuatının yüksək dövlət qayğısı ilə əhatə olunması istiqamətində ardıcıl və məqsədyönlü islahatların həyata keçirilməsinin əhəmiyyəti qeyd edilib. Tədbirin sonunda Milli Mətbuat Günü münasibəti ilə mətbuat nümayəndələrinə xatirə hədiyyələri təqdim edilib.